Bakıda mənzildən iki qadın meyidi tapılıb. Kanal 13-ün Fövqəladə Hallar Nazirliyinin saytına istinadən verdiği xəbərə görə 112 qaynar telefon xəttinə Bakı şəhərinin Suraxanı rayonunda iki nəfərin evdə bağlı qapı arxasında köməksiz vəziyyətdə qalması barədə məlumat daxil olub. Hadisə yerinə cəlb olunan xüsusi riskli xilas etmə xidmətinin müvafiq xilas etmə qüvvələri evin giriş qapısını açıb və orada aşkarlanan 1949-cu il təvəllüdlü Rahimova Səidə Fikrət qızının və 1979-cu il təvəllüdlü Rəhimova Kəmalə Hacıağa qızının meyitlərini adiyyəti üzrə təhvil veriblər.